Tarixi Azərbaycan torpaqlarının nadir incilərindən olan Urmu gölünün quruması fəlakət həddinə çatıb. Bu vəziyyətdə İran rejimi gölə əlavə su ehtiyatlarının axıdılması ilə bağlı tədbir görmək əvəzinə gölə bağlı bütün əlamətləri aradan götürməyə çalışır. Son vaxtlarda İranda Urmu gölünün şəklinin tarix fənni olmaqla iki dərslikdəki xəritələrdən silindiyi məlum olub. Urmunun millət vəkili Nadir Qazipur artıq ikinci dəfədir bu məsələyə etiraz edib. Urmu gölünün 97% artıq quruyub. Bu vəziyyət insanların əhval ruhiyyəsinə mənfi təsir edir. Gölün adı və təsvirinin dərsliklərdən çıxarılması isə Urmu əhalisi və digər vətəndaşlarda xüsusi narahatlıq yaradır, deyə millət vəkili Təsnim agentliyinə müsahibəsində vurğulayıb.